Mənim üçün evliliyin heç bir zamanı yoxdur. Ya, mənim üçün evliliyin bir yaşı yoxdur. Bunu yaşa bağlamaq çox yanlışdır. Çünki siz təyin eləyə bilərsiniz ki, misal üçün 25 yaşına qədər bu şəxs, bu fərdi şəxs evlənməlidir, o insan hazır olmaya bilər və sonra bunun üstəsindən gəlməyə bilər. Bunu yaşa bağlamaq düzgün deyil. Və bu yaşda olabiləcək bir şey deyil. Mənə görə hər yaşda ola bilər. Yəni mən çünki şey insan deyiləm. Aa, yox, yəni bu ayıbdır, bu yaşda evlənmək olmaz və yaxud bu düzgün deyil. Yox, mənim üçün hər şey normaldır. Mən neytralam. Belə bir şey mənim üçün biraz qəbul edilməz dediyim. Qızın oğlandan yaşça böyük olması. Və yəni bunu mən qəbul etmirəm özlüyümdə. Yaş yəni nə mənada? İnsanlar istənilən yaşda evlənə bilər, amma məndən kiçik yaşda bir insan ailə həyatı qurmaram. Qura bilmərəm. Sebep. Çünki o, nə bilim, o zaman qarşı tərəfi çox ciddiyə almaq da demeyeyim də, alınmaz da, münasibətim alınmaz. Və çox böyük də yox da təbii ki. Ya istənilən yaşda evlənə bilərsən, amma qarşındakı insanla yaş fərqin məncə normal həddə olmalıdır. Mən misal üçün 10 yaş böyük, özümdən 10 yaş böyük insanla həyatı da qurmaram. Çünki o yerdə artıq düşüncə şeyi də var. Sənin yaşında, sən bu düşüncədəsən, qarşındakı çox böyük, səndən 10 yaş böyükdür, onun düşüncə tərzi tamam fərqlidir, səndə tamam fərqlidir. Və bu məqamda uzlaşmaq artıq biraz çətinlik yaradır.